Salam, sabahınız xeyir olsun inşallah dəyərli izləyicilərimiz. Bugün sizə iki dənə bir-birinə oxşar evləri təqdim edəcəm. Evlərimiz yerləşir magistral yola cəmi 50 metr məsafədə. Abşeron rayonu Məhəmmədli qəsəbəsi ana yolun düz kənarında. İki sotun içində yerdən də 10 daş kürsüdə tikilib. Evin həyəti tamiddaşla döşənilib. Sağ və sol tərəfdən padvalına girmək olur və padvaldan keçid edərək bütün evin altını gəzə bilirsiniz. Evimizin təmiri yenicə bitib, hazırda təmizlik işləri aparılacaq. Sizə tam hazır vəziyyətdə təhvil veriləcək. 4 otaq 120 kvadrat evin ümumi sahəsidir. Sənədi kupçadır, təyinatı xüsusi mülkiyyətdir. Qiyməti isə 71 min manatdır. Riyal alıcı olarsa, qiymətdə bir az dəyindirim olunacaq. Sol tərəfdən evin arxasına da keçmək olur. Gəlin, daxil olaq evin içərisində sizə göstərim. Qapının üzərindən də çardağa girişi var. Evin 50 metr məsafəliyindən 217 saylı marşrut xətti keçir. Birbaşa Koroğlu metrosuna işləyən avtobusdur. Bu evin mətbəxi. Mətbəxdə yerdə əlavə olaraq kafeli hissədə saxlanılıb. Evin altı beton, üstü kəmərdir. Dörd tərəfi də qoşa daşla tikilib. Evin heç bir tək daş divarı yoxdur. Pəncərələr şəbəkə pəncərədir. Evin aboyları vurulub, polunun lakı da çəkilib. Tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Bu yataq otaqlarıdır. Qiyməti bir daha qeyd edirəm. 71 min manat. Riyal alıcıya qiymətdə indirim inşallah ki olunacaq. Əlavə nə sualınız varsa zəng edin, məlumat alın. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.